Silahlı qüvvələrimizin Naxçıvan istiqamətindəki mövqeləri atəşə tutulub. Müdafiə Nazirliyindən bildirilib ki, dünən saat 22-dən 22-20-yə kimi Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən, Qarakilsə rayonunun Saybalı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun, Heydərabad və Şahbuz rayonunun Bicənək yaşayış məntəqələri istiqamətindəki mövqelərimizi atıcı silahlardan fasilələrlə atəşə tutub.